Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, gününüz uğurlu keçsin. Yeni Yasamalda 77 nömrə maaşının sonunda satışa çıxmış 3 otaqlı mənzil sizə təqdim edirəm. Mənzilimizin ümumi sahəsi 100 kvadrat metrdir, qazı suyu işığı daimidir, sənəd çıxarış kupçadır. Mənzil yerləşir 20 mərtəbəli binanın 10-cu mərtəbəsində. İndi isə ətraflı mənzili təqdim edim. Sol tərəfdə mənzilimizin sanitar qovşaqları, mətbəxi, qonaq otağı, yataq otağı və digər yataq otaqları yerləşir. İndi isə ayrılıqda bütün otaqları sizə təqdim edim. Başlayaq qonaq otağından. Bura mənzilimizin ümumi qonaq otağı. Mənzil təmir olunub, lakin təmirdən sonra az yaşayış olub. Mənzilimiz sənəddə də qanuni 3 otaqdan ibarətdir. Mətbəx, studiya tipli, Amerikan stilli proyekti var, amma sənəddə də qanuni 3 otaqlıdır. Qonaq otağımız və qonaq otağımızın önündə mətbəximiz yerləşir. Mətbəximizdən qonaq otağına servis eləmək üçün belə bir pəncərəmiz var. Qonaq otağımız. İndi isə mətbəxin holdan görünüşünü təqdim edim sizə. Mətbəx mebelimiz yığılıb, tam hazır vəziyyətdədir. İndi isə keçək digər otaqlarla ətraflı tanış olaq. Burada mənzilimizin yataq otağı yerləşir. Geniş ölçüyə malik yataq otağımız var. Sidmə sistemimiz kombi sistemidir. İndi isə digər sanuzəllərlə və yataq otağı ilə ətraflı tanış olaq. Bura isə bizim böyük yataq otağımız. Yataq otağımızdan eyvanımıza çıxışımız var. Bura yataq otağımız. Burada isə sanitar qovşaqlarımız ayrı-ayrılıqda yerləşir. Aksesuarlar təmin olunmuşdur. Tam hazır vəziyyətdədir. Mənzil haqqında bir daha ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda 77 nömrə maaşının sonunda 20 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. 100 kvadrat metrdən ibarətdir. Qanuni 3 otaqdır. Qazı suyu işığı daimidir. Sənəd çıxarış qupçadır. Kombi sistemi çəkilib, radiatorlar, kombi aparatı hamısı hazır vəziyyətdədir. Əlaqə üçün nömrə şərh bölməsində qeyd olunacaqdır. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Kanala abunə olub, videonu bəyənməyi unutmayın.